Bu ilin yanvarın 18-dən etibarən start verilən vaksinasiya prosesi sürətlə davam etdirilir. Bugün İqtisadiyyat Nazirliyinin əməkdaşları da koronavirusa qarşı peyvənd olundular. 5 gündür davam edən prosesdə TƏB tərəfindən təşkil olunan səyyar briqadalar vasitəsilə bugün könüllü şəkildə 250-yə yaxın əməkdaş vaksinasiya prosesində iştirak etdi. Peyvənd olmaq istəyənlər əvvəlcə həkim yoxlanışından keçdilər. Daha sonra CoronaVac vaksini Nazirliyin işçilərinə vuruldu. Əməkdaşların fikrincə peyvənd hazırda sağlamlığımızın əsas təminatçısıdır. Mənim 30 yaşım var, birinci doza qəbul elədim. Özümü yaxşı hiss edirəm. Hər kəsə vaksinasiyadan keçməyi tövsiyə edirəm. Bu bizim sağlamlığımız üçün önəmlidir. Gələmişdən əvvəl də rahat idi hər şey, yəni özümü hazırlamışdım, tam rahat. Heç ağrı da hiss olmadı, heç bir proses təsiri olmadı. Yəni rahatdır, mən hamıya tövsiyə edirəm, gəl fırsalar, yaxşı olar. Vaksinasiya prosesi təbib tərəfindən tam ödənişsiz həyata keçirilir. Təbibin İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə əməkdaşı Elnara Baxşın sözlərinə görə prosesdə dövlət qurumlarının əməkdaşları ilə yanaşı özəl şirkətlərin işçiləri də fəal iştirak edirlər. Ümumilikdə bu həftə ərzində Nazirliyin 1700-ə yaxın əməkdaşı səyyar şəkildə vaksinasiyada iştirak eləmək üçün 1700-ə yaxın əməkdaş qeydiyyatdan keçib. Ümumilikdə isə qeyd edelim ki, vaksinasiya başlayandan bugünə kimi 3100 nəfər Nazirliyin və Nazirliyin tabeliyindəki qurumların əməkdaşları vaksinasiya prosesində iştirak ediblər. Qeyd edelim ki, səyyar briqadalar dövlət qurumlarının daxil olan müraciətlərə əsasən davam etdiriləcək. Hazırda qeyd edeyim ki, müraciətlər də daxil olmaqdadır. Bugünə qədər artıq bir neçə qurumda, bir neçə özəl təşkilatlarda, ticarət mərkəzlərində, yaşayış obyektlərində vaksinasiya prosesi aparılıb. Qeyd edək ki, COVID-19 virusuna qarşı vurulan vaksinlərin sayı 1 milyonu ötüb. Vaksinasiya strategiyasına uyğun olaraq hazırda 40 yaşdan yuxarı şəxslər peyvənd olunurlar.